Rasim Əhməd adlı şəxs özünü Fövqəladə Hallar Nazirliyinin komandiri kimi qələmə verərək Türkiyənin Marmaris Bələdiyyəsinin rəhbəri Məhməd Oqtay ilə görüşüb. Görüş barədə Türkiyə mediasında xəbər yayılandan sonra Fövqəladə Hallar Nazirliyində Rasim Əhməd adlı şəxsin işləmədiyi məlum olub. Nazirlikdən ATV xəbərə verilən məlumata görə Türkiyə tərəfinə belə bir şəxsin Fövqəladə Hallar Nazirliyində və bu nazirliklə əlaqəli çalışan yanğın söndürənlər sırasında olmadığı bildirilib. Qeyd olunub ki, Azərbaycandan Türkiyəyə bu adda əsgər göndərilməyib.